Sizin yeni CEO'su da yaxınlarda mükafatlar alır. Mənim də mükafatlarımı gözü götürmür. Ciddi bir dənə xərcəm. Az əvvəl dediğin sözü mən burada təkrar olmalıyam. Action Yenisi özü baxırsa çox minnətdar olaram bu hissiyə. Yəni Action Yenisi, Action Yenisi. Kontrolün yoxdur səndə? Yoxdur. Varsa möhtəşəm olar, zəng eləyərdik. Eyif məndə yoxdur, amma olsun kredit götürürəm. Action Yenisi, Orkan Safari ya. Yəni baxılır da yer, düzdürmü? Bəli. İndi boynuna almayacaq. Özün inandın da yani buna. İnanıram. Mənə yox. Mənim aldığım mükafatlara paxıllıq eləyir. Bu mükafatı həqiqətən aldığınla bağlı bir dəlil yoxdur. Niyə yoxdur? Gedin internetdə araşdırın da. Ümumiyyətlə, Akşin insanı tanıyır abi. Bəli, tanıyır. Belə bir yerdə oturub pivə içmək demirəm. Yani. İçki içmirəm mən. Onu demirəm yani. Ümumiyyətlə yani. Demə də, yani içki içmirəm. Deyirsən bir yerdə oturub pivə, birinci pivə deyir. Çay demirsən, pivə deyirsən. Mən pivə deyirəm də. Yani yazıçıları biz daha çox içki ilə tanımışıq. Şəhv tanımışanda, içki ilə tanınan elə Akşin Yenisey olub da.